Azərbaycan Respublikasının Ukraynada səfirliyi və Bakı Beynəlxalq Multikulturalizm Mərkəzi 1990-cı ilin yanvar hadisələrinə həsr edilmiş onlayn elmi konferans keçirib. Konferansda Azərbaycan və Ukraynanın ictimai xadimləri, millət vəkilləri, yazıçılar və tələbələr iştirak edib. Açılış sözünü Azərbaycan Respublikasının Ukraynada fövqəladə və səlahiyyətli səfiri Elmir Axundova söyləyib. İşte 20 yanvarda Sovetska armiya rastrelyala ne tolka mirnih azərbaycanzov. Yanvarın 20-sində Sovet ordusu təkcə dincə azərbaycanlıları deyil, həm də Sovet ideologiyasının inamını güllələdi. Faciə qurbanları ilə birgə azərbaycanlılar komunizm ideyalarına və Sovet hakimiyyətinin gücünü də dəfn etdi. Bütün ekspertlər də bu fikirdədilər ki, Bakıda baş verən yanvar hadisələri Sovet İttifaqının sübutunu yaxınlaşdırdı. Mənim fikrimcə, 20 yanvarda tökülən qan əbəs yerə axıdılmadı. 20 yanvar şəhidləri öz canlarını azadlıq üçün qurban verdilər. Onlar azadlığımızın əsl qəhrəmanlarıdırlar. Погибшие 20 января принесли свои жизни на алтарь свободы, будущей независимости. Они являются истинными героями и борцами за нашу свободу. Konferansda Qara Yanvar kitabının müəllifi yazıcı Çingiz Abdullayev də çıxış edərək öz fikirlərini bölüşüb. Погибли не только азербайджанцы. Я в таких случаях призываю своих слушателей. Bu hadisələrdə tək azərbaycanlılar həlak olmayıb. Mən öz dinləyicilərimə hər zaman deyirəm. Orada 16 yaşlı yəhudi qızı həlak olub, rus həkimləri həlak olub, ləzgilər, gürcülər həlak olub. Atəş hər tərəfə açılırdı, evlərə, hərəkət edən bütün hədəflərə. Şəhərə daxil olan qoşunlar baxmırdılar qarşılarında kim durub. Əlbəttə ki, 16 yaşlı yəhudi qızı heç də saqqallı terroristə bənzəmirdi. Lakin buna baxmayaraq onu da öldürdülər. Qoşunlar bizi qorxutmaq əmri almışdı, lakin onlar bizi qorxuda bilmədilər. И это устрашение не сработало. Elmi konferansda iştirak edən Ukrayna Ali Radasının millət vəkili Vladimir Kreydenko Ukraynalıların Azərbaycanın dərdinə şərik olduqlarını bildirdi. Ukrayna xalqı cinayətkar totalitar rejimin əməlləri ilə yaxşı tanışdı. Təəssüflər olsun ki, biz də Azərbaycan xalqı da bu əməllərlə üzləşməli olmuşuq. Azərbaycan-Ukrayna parlamentləri arası dostluq qrupunun həmsədri kimi, qrupumuzun və parlamentin bütün üzvləri adından Azərbaycan xalqına başsağlığı verirəm. Azərbaycanın azadlığı uğrunda verdiyi qurbanlar 31 il öncə Bakıda baş verənlər bütün dünya dövlətləri üçün və dövlət başçıları üçün dərs olmalıdır. Серьёзный урок в отношении тех событий, которые произошли 31 год в Баку назад. Konferansda çıxış edən digər natiqlərin fikri də bir idi. Azərbaycanın tarixinin bu qanlı və eyni zamanda şanlı səhifələrini unutmaq olmaz.